Dağlıq Qarabağın Azərbaycanlı İcması İctimai Birliyinin sədri Millətvəkili Tural Gəncəliyev bugün Twitterdakı hesabından maraqlı paylaşım edib. O yazıb, tezliklə ofisim Xankəndidən fəaliyyət göstərəcək. Hazırda şəhərdə yeni ofis binası üçün mümkün yerlər nəzərdən keçirilir. Qeyd edək ki, deputat Tural Gəncəliyev bundan öncə Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasında 1988-ci il 18 sentyabr tarixində Xankəndi şəhərində Azərbaycanlılara qarşı ermənilərin kütləvi terror hərəkətlərinə həsr olunmuş mətbuat konfransında çıxışı zamanı mən Xankəndinin millət vəkili kimi düşmənlərimizə mesaj verirəm ki, biz tezliklə öz torpaqlarımıza, öz evlərimizə qayıdacağıq demişdi. Bu arada Publika az xəbər verir ki, Tural Gəncəliyevin tweeti ermənilərin geniş müzakirəsinə səbəb olub. Politik.am saytı yazır ki, bir neçə həftə öncə Telegram kanallarında Azərbaycanın Xankəndidə Bakının rəsmi nümayəndəsinin ofisi üçün bina istədiyi haqqında xəbərlər yayılmışdı. Erməni tərəfi bunu inkar etdi. İndi Tural Gəncəliyev yaxın dövrdə Xankəndidə ofisin açılacağını elan edir. Erməni tərəfi yenə inkar edəcək, amma müharibə göstərdi ki, Azərbaycan indiyə qədər istədiyinə nail olur deyə xəbərdə qeyd olunur.